Təsbəyimin ipi boşalıb daşını saxlaya bilmir. Təsbəyimin ipi boşalıb daşını saxlaya bilmir. Kəhdə hər oğlan üzüyün qaşını saxlaya bilmir. Kəhdə hər oğlan üzüyün qaşını saxlaya bilmir. Təsbəyimin ipi boşalıb daşını saxlaya bilmir. Kəhdə hər oğlan üzüyün qaşını saxlaya bilmir. Kəhdə hər oğlan üzüyün qaşını saxlaya bilmir. Kəhdə hər oğlan üzüyün qaşını saxlaya bilmir. Bir fikrinə qulaq asın bu yerdə ustadın da çıxardacaq meyxananın ləzzətini də dadın da bu Rəşadı çox bağlamışam saxlamayıb yadında Rəşad itirib huşunu yaddaşın saxlaya bilmir Rəşad itirib yaddaş Rəşad itirib huşunu yaddaşın saxlaya bilmir Meydana bax son peşəkarlar doludur bu dəqə Söz tanıyanlar xiridarlar doludur bu dəqə Hər tərəfdə mərdi məzarlar doludur bu dəqə Adam məhəlləsində rahat maşını saxlaya bilmir Adam məhəlləsində rahat maşını saxlaya bilmir Bir qulağa sözlərimə hikməti mənadır bu Sonra deyəcək zəngi necə dalğalı dəryadır bu Belə dünyaya ola gör necə dünyadır bu Hüseyin Əbəlfəs kimi qardaşını saxlaya bilmir Hüseyin Əbəlfəs kimi qardaşını saxlaya bilmir Mən bu həyatçım deyirəm əyaqətsiz həyatdır Heç kimə rəhm eyləməyən səxabətsiz həyatdır Yuxar görün həyat nə qədər ədalətsiz həyatdır Çiğninin üstündə imam başını saxlaya bilmir Çiğninin üstündə imam başını saxlaya bilmir Səsə qonaq gəlmişik bu gözəl məmləkətə adresə Mübarizin şəhidliyi sübut elədi hər kəsə Vətən özü qeyrətli vətəndaşını saxlaya bilmir Vətən özü qeyrətli vətəndaşını saxlaya bilmir Ay, yaxşı gedir meyxanamız laf elə bir çempiyon Yaxşı gedir meyxanamız elə bir çempiyonatdır Səndə elə zənd elə ki, əla toydu bir satdı Elə qəribə zəmana elə çətin həyatdır Bu dəqə adam var ki, öz başını saxlaya bilmir Adam var ki, bu dəqə öz başını saxlaya bilmir Meyxananın tamam başqa cür nədir atmosferi Bıxan quşların əməşə, özün şiferi Bıxan quşların vardır bir dənə xam şiferi İnternet ucə qədəş, qarı günü qoyub hər yeri Qız uşağı var alınmamış, qaşını saxlaya bilmir Qız uşağı var alın... Əbili qulaq as böyüklərin fikrinə məsləhətnə Sən insanın hörmət elə, lazım olan zəhətnə Dostun aşıb qalarını tez vurma gündən sifətnə Hər adam ürək dostunu sirdaşını saxlaya bilmir Hər adam ürək dostunu sirdaşını saxlaya bilmir Bizim də şairimiz olub bir dənə ay qardaşım Kəş bir dənə xırdalan aydın yenə ay qardaşım Kəş gələ xırdalan aydın yenə ay qardaşım Çox sağ ol təsəlli verirsən mənə ay qardaşım Amma təsəllün gözümün yaşını saxlaya bilmir Amma təsəllün gözümün yaşını saxlaya bilmir Şairə ilhamı kəsilmir deyir Mən varam o şairə ilhamı kəsilmir deyir Sən elə deyirsən cəmaat xoşumuza gəlmir deyir Şairə təb gəldi dilin saxlaya bilmir deyir Yazısıya təb gəldi karandaşını saxlaya bilmir Yazısıya təb gəldi karandaşını saxlaya bilmir Aman
ona can sözünü dedim, bu da qeyddi can dedi. Əlinə düşdü bu günləri, bu cürünə imkan dedi. Mübarizmiz şəhid oldu, hamı qəhrəman dedi. Sonra demiyum vətən vətəndaşını saxlaya bilim. Sonra demiyum vətən vətəndaşını saxlaya bilim. Biz de sizi ilə danışıb toy günündə küləydik. Dərdi qəmi bir-bir ilə gərək burada böləydik. Biz aydının sağlığında da qədrini biləydik. Şah yanında bir dənə fərraşını saxlaya bilmir. Şah yanında bir dənə fərraşını saxlaya bilmir. Xəstələrin gəlməlidir bu toyda dərmanları. Allah Taala hifz eləsin cümlə müsəlmanları. Nüjenni Nüjenni bu Azərbaycanın iki doğlanları. 5-10 nəfər erməni olur. 5-10 nəfər erməni. Sözüm düzünü mən deyərdim, bunlar da inciyərdi. Beləyə qalsa ağızlarına hər nə gəldi deyərdi. Həzik kazım atox beydi, oturub yerdə deyərdi. Bunlar ələmdə meyxana bardaşını saxlaya bilmir. Bunlar ələmdə meyxana bardaşını saxlaya bilmir. Qanacağı qabiliyyəti yoxdur bunun. Hər gələn insan gedəcək söhbəti yoxdur bunun. Özünü cavan saxlasa da yaşını saxlaya bilmir. Özünü cavan saxlasa da yaşını saxlaya bilmir. İstəmirəm meyxana ilə bunlara əzal verin mən. Bunlar hələm savadsızdır, bir kitab verin mən. Biri zuloy sual versin, zuloy cavab verin mən. Bunlar cavabı neysə ıstıraşını saxlaya bilmir. Bunlar cavabı neysə ıstıraşını saxlaya bilmir. Bunlar yalandı, durun başını saxlaya bilmir. Qaraya yaxşı qalmaq al gəlir. Şairə alqış olanda sözü də dalbadal gəlir. Molla əhsanda aşını saxlaya bilmir. Necə ki molla əhsanda aşını saxlaya bilmir. Aşını saxlaya bilmir. Sən alaldı meyxanada hünərli göstərirsən. Güya mənim bədahətən cavabımı qeytərirsən. Qaybı qar mübarizən eysun canavar verirsən. Vəhşi heyvan istəyir damaşını saxlaya bilmir. Vəhşi heyvan istəyir damaşını saxlaya bilmir. Babam toyxanasından mən demirəm danış onun toyunda meyxanasından. Bir az keçər öyrənər hər şeyi qaynanasından. Hələ təzə dür əlində maqqaşını saxlaya bilmir. Hələ təzə dür əlində maqqaşını saxlaya bilmir. Çaşmadıqda sonra deyərlər ki sənə çaşırsan. Çaş son əgər vaxt gəlir ki axırında aşırsan. Can geç bu türk qızına nahaq yaxınlaşırsan. Kasıblıyıb ərkəy arqadaşını saxlaya bilmir. Kasıblıyıb ərkəy arqadaşını saxlaya bilmir. Sözündən, ağa danışar meyxanada bu günləri düzündən. Kim ağaya qarşı çaşır bir də qoyur gözündən. Həmin adam da açqı taxır aşkara bandaşını saxlaya bilmir. Açqı taxır aşkara bandaşını saxlaya bilmir. Gör kasıbın nə qədər problemləri var deyilmir. Ona görə bəzi söz deyənlər bu saat sevin. Varlı bir günün pulunu bir il xərcləyə bilmir.
Kasıb gələn həftəyə maaşını saxlaya bilmir. Kasıb gələn həftəyə maaşını saxlaya bilmir. Oturmusan qaqaş xəyallara dalmısan Çox sağ ol ki salam vermişəm salamı almısan Mən indi bildim ay qərə nöşünü açqı salmısan Bizim qərə deyəsən gözünü qaşını saxlaya bilmir Bizim qərə deyəsən gözünü qaşını saxlaya bilmir Ey mən heç vaxtı qaqaş yol verməmişəm yalanı Mən də sizin kimi çıxmışam bu dinə dalanı Sabah 10-0 ulduzlar Juventus'a Milan'a Bu elə Türkiyənin Beşiktaşını saxlaya bilmir Bu elə Türkiyənin Beşiktaşını saxlaya bilmir Ümit babasını Ersan Şaşlı Saxlaya bilmir Saxlaya bilmir Saxlaya bilmir